Rusiyanın indi şəraitdə iştirak edə biləcəyi sahələr ə, məhz Zəngəzur üzərində qorulub. Çünki sərhədlərin delimitasiyası bu iki tərəflidir. Dağlıq Qarabağ Ermənliləri ilə Azərbaycan arasında olan mediatorla funksiyasını vaxtlı orda Rusiya qoşunları olsaydı, onlar vasitəsilə olunacaqdı. Yoxdular. Azərbaycan-Ermənistan danışıqlar prosesi ümumiyyətlə bu iki tərəfli prosesdir artıq. Ə, yerdə qalan bir prosesi var. Bu da Zəngəzur koridorudur və Rusiyanın bura hesab edirəm ki, Rusiya bu ə, koridorda iştirak şansını əldən verməyəcək, çünki bunu yeganə şansıdır ki, ə, qalsın. Vidordan da Rusiya, Azərbaycan, Ermənistan zəmanlanması prosesinin kənarda qalıbdı. Məsələn, indi Rusiyada görüş gözlənirmi? İki tərəf, üç tərəfi? Yox, gözlənilmir. Halbuki bir külubundan qabaq olsaydı, bu görüş mütləq belə bir növbətçi görüş mütləq olardı. Yere gəlmiş ki, da... ehtimal var ki, məndə bir ehtimal var ki, Paşinyan həmin görüşə qarşı bu gün çıxıb çünki üçtərəfli görüşdə bağlı Rusiya tərəfinin təklifi olub. Tərəflər. Azərbaycanın mövqeyi çox konfortladı. Məncə Azərbaycan özü də Moskva platformasında indi Əhmədbayqan kommunikasiya xətlərinin açılmasını bir xüsusi istisna olaraq göstərdi. Qalan məsələdə zənn etmirəm ki, bizim Moskvada ə, Rusiyanın deməli be iştiraki ilə vasitəçiliklə görüşə ehtiyacımız var. Bizim mövqeyimiz çox komfortludur. Biz hər şeyə hazırıq, razıyıq. Bilirik ki, Ermənistan da oradan razı olmayacaq. Bəli, yeganə rəsmi funksiya qalıbdı kommunikasiya xəttinin açılmasına, çünki üçtərəfli işçi qrupu var və Rusiyada orda rəsmi funksiya malikdir. Teremitas yedim arkadaşlar daysə, onların belə bir yazılı konsultativ funksiyası vaxtilə qalmışdı, ə, amma o da ə, real icra olunan funksiya deyil, iki tərəflidir. Burada, burada əsas məsələ həmin üçtərəfli bəyanatdır yəni faktiki olaraq 9-cu bənd, yəni üç tərəfin imzası ilə təsdiq olunmuş bir bəyanatdır və istənilən halda Rusiya heç vaxt Qara Qaldə verməyəcəkdir bir mənalı şəkildə desəm isə. Amma hadisələrin keçici göstərir ki, bəzi posisiyalarda Rusiya öz mövqeyini bir qədər də yumşaldıbdı. Xüsusilə də ə, Azərbaycan Rusiya-Azərbaycan münasibətləri kontekstində Rusiya Ermənistan məsələlərində xüsusilə bu özünü biruzə verdi. Hansı məsələdə? Əgər ə, bir ə, biz bütün eylən ifadələrinə nəzər salsaq, Rusiya prezidentinin çox maraqlı bir ifadəsi oldu dedi. Zəngəzur dəhlizinin açılması ilə bağlı Rusiyanın açılmasında Rusiyanın iştiraki zərurətdir, amma mütləq şərt deyil. Və çox maraqlı bir ifadədir. Zərurətdir, siz dediniz məsələyə. Bəli. Gəlir, çıxır. Yəni bütün danışıqlar predmeti olaraq da. Amma mütləq şərt olaraq Rusiya tərəfi də eyni zamanda Qərbə öz mövqeyini nümayiş etdirir ki, mən heç də deyək, bunu bir imperativ olaraq qəbul etdirməkdə maraqlı deyiləm. Çünki burada Qərbin də konkret olaraq bu gedən proseslərdə müəyyən mənada iştiraki təmsil olunur. Yəni ən azından həmin o şirkətin ortalığa atılması məsələsi, o ə, deməli həmin Zəngəzur dəhlizinin tərkəskətinə cavabda olan şirkət və digər məsələlərdə. Görünür, burada çox ciddi ə, pərdə arxası ə, deməli danışıqlar gedir və bu danışıqlarda Rusiya bir mənalı şəkildə tamamilə razıyam ki, Orca qaldan verməcəkdir, amma Orcağın necə işə salınma məsələsinə gəldikdə Mən düşünürəm ki, Murat müəllim qeyd elədi, bir qədər giriş sualda Əhməd müəllimə bir neçə istiqamətləri vurğuladı ki, siyasi və digər məsələlərdə Amma burada ən başıca məsələ də həm də iqtisadi asılılıq məsələsi var. Ermənistanın Rusiyadan iqtisadi asılılığı var və bu açıq aydındır. Yəni iki dövlət arasında olan ticarət, deməli dövriyyə tək Rusiya üçün də, deyək ki, o çıxış yolu deyil. Eyni zamanda Ermənistan üçün də çox böyük bir əlavə gəlirlər, əlavə kapital deməkdir. Bu baxımdan mən düşünürəm ki, məhz bu məsələ üzərindən Rusiya çalışsın ki, yumşaq güc vasitəsilə Zəngəzur dəhlizinin açılmasına nail olsun və tamamilə əm sizdən ki bu heç də 3 5 10 15 ilə hesablanan proyekt deyil. Bu çox qısa bir müddətdə reallaşacaq bir məsələdir. Sadəcə olaraq son akkordlar gedir və son dəqiqləşdirmələr və son o müəyyən çəkişmələr. Hamı da gözləyir Noyabr ayı Amerika Birləşmiş Ştatlarında seçkilərin nəticələrinə eyni zamanda yeri gəlmişdən o da demisə Ermənistan siyasi elitası da çox səbirsizdir o seçkilərin nəticələrini gözləyir. Hı -hı. Və ondan sonra bəzi məsələlər kartlar açılacaq.